sevgili mehlubum benim, vetenimdir, vetenimdir, vetenim. Her bir soyad talidir, hatiredir, yaddaştır. Soyadımız bizimle birge doğulur ve ömrümüz boyu bizi müşayet edilir. Bazen soyad insanın karşısında yollar, kapılar açır. İlk gençliğinden başlayarak irerledikçe soyad sana arka olur, dayak olur. Ama bazen de eksine soyad insanın karşısında maniyeler yaratır. O soyadın geçmişi senin geleceğine engeller de törebilir. Onlar için 20. yüzyıl boyu soyad bir damgaya çevrildi. Baxmayaraq ki, bu soyad Azərbaycan tarixində qalan ən şərəfli soyadlardan idi, Rəfibəylilər. Düz 70 il boyunca bu quruluş o soyadı daşıyanlara daim şübhəli nəzərlərlə baxdı. Heç vaxt onlara sona qədər inanmadı. Hərçənd bu nəslin təmsilçiləri o qədər parlaq idilər ki, hətta bu quruluşun içərisində də yüksəlməyi, ucalmağı, parlamağı bacardılar. Bu soyadın daşıyıcıları həbslərə, sürgünlərə, ölümlərə məruz qaldılar. Mühacirətlərə düçar oldular. Amma saflıqlarını, partlıqlarını, ucalıqlarını hər zaman hifz etdilər. Ən çətin zamanların içərisində də öz yüksək ləyaqətlərini qorumağı bacardılar. Onlar Azərbaycan içərisində 20-yə yaxın soyadla yaşadılar. Bəzən soyadları dəyişirdilər, nəslin içərisindəki başqa bir babanın soyadını götürürdülər, adını özlərinə soyad edirdilər ki, bəlkə Rəfibəyli soyadı göz önündə olmasın, biraz kənarda olsun, diqqətdən yayınaq, bizi az təqib eləsinlər. Amma onları düşmən seçmiş quruluş hər birini yaxşı tanıyırdı. Lap 100 dəfə soyad dəyişilsə də kimin kim olduğunu yaxşı bilirdi. Hətta onlar Azərbaycandan kənarda, Türkiyədəki mühacirətdə də bir yox, üç soyad daşıdılar və heç biri Rəfibəyli deyildi. Saygın oldular, arran oldular, əskəran oldular. Lakin fərq etməz, Azərbaycanda yaşayanlarının da, Gəncədə ömür sürənlərinin də, həbsdə, sürgündə olanlarının da, mühacirətdə düçarlarının da, Sovetlər İttifaqının və dünyanın ən müxtəlif ölkələrində sığınacaq tapanların hər birinin də içərisində Rəfibəyli nəbzi həmişə döyündü. Soyadlar fərqli ola bildi, qanı ki dəyişə bilməzsən, qan qanlığında qalırdı və bu qan onların ruhunda, damarlarında dövr etdi və onların hər birini daim nəslin şərəf ənənələrini davam etməyə səslədi. Bu dünyada çox müsibətlər görmüş, əzabkeş bir qadın vardı. Frida Naumovna Şlemova. O çəkdiyi əzabları, gördüyü müsibətlərin hamısını məhəbbətinə görə çəkmişdi. O, Azərbaycanın ən qiymətli övladlarından birinin, Ruhullah Axundovun həyat yoldaşı olmuşdu. 1937-ci ildə Ruhullah Axundovu həbs etmişdilər. Ağla sığmayan sonsuz işgəncələrə məruz qoymuşdular və sonra da güllələmişdilər. Frida Naumovna Şlemova da ondan az sonra həbs edilmişdi. Amma hər halda bir neçə ay azadlıqda qalmışdı. Və azadlıqda olduğu o günlərdə yaşadığı, bəlkə sonra zindanda, həbsxanada gördüklərindən, sürgündə yaşadıqlarından daha ağır sarsıntıları 1980-ci illərin sonlarında, artıq ixtiyar çağlarında o xanım nağıl edirdi. Gözümlə görmüşəm, qulaqlarımla eşitmişəm. Söyləyirdi ki, günlərin birində küçə ilə gedirdim. O günlərmiş ki, tək bu qadın yox ki, ailəsinin hansısa bir üzvü həbs edilmiş ya sürgünə göndərilmiş. Artıq üzərində xalq düşməni damğası olan ailələrin hamısının vəziyyəti təxminən eyni idi. Bütün qapılar onların üzünə bağlı idi. Bütün qapıların üzə bağlı olmasına bəlkə də dözmək olardı. Ən əzab vericisi isə bu idi ki, bütün sifətlər onlara bağlıydı. Frida xanım söyləyirdi ki, həmin o nəhs qara günlərdən birində küçə ilə gedirdi. Yolun o birisi tayı ilə Hüseynqulu Sarabski gedirdi. O günlər idi ki, insanlar nəinki bizlə təmas saxlamaq, ünsiyyətə girmək, hətta uzaqdan uzağa salam verməyə də qorxurdular.
Hüseyinqulu Sarabski məni görüncə ayaq saxladı. Ayaq saxladı və iki qat əyilərək, hər kəsin görməsini istəyərək, nümayişkaranə bir şəkildə salam verdi. Frida xanım kök sötürərək söyləyirdi ki, Hüseyinqulu Sarabski bizim çəkdiyimiz müsibətlərə, dərdlərə təzim eləyirdi, baş əyirdi. Mən uşaq idim, öyüdə böyük uşaq mən idim də, ailədə 4 qardaş idi, böyüyü mən idim. O vaxtlar nənəmlə gedərdik, növbəyə durardı ki, saat 4-də. Çörə mağaza bir yerdə, ayrı yerdə, Karsuskan haradadır, oradan aiddir, oradan gərək götürəsən onu. Gedirdi ora, ələ də 2 kilogram artı çörək vermirdilər. Ona görə ikimiz də gedirdik, nənəm də gedirdi, mən də gedirdim. Həm də ailənin tərkibi də çox idi, verilən çörək də çatmırdı əslində. Gedirdik, gedir dururduq növbəyə, növbə bizə çatanda çörək çatan bizi tanıyırdı. İndi o bir başdan başlayırıq. Bizə çatıb, bizə bir adam qalmış, bizə vermirdi. Başlayır da başqa, o birə arxadan başlamağa. Gəlirdi bizə yenə bir adam qalmış, çatanda gedir, bu tərəfdən başlayır, yenə bu tərəfdən verir. Axırı bizi iki sağımızda, solumuzda duran adamlar bizi nənəmi xüsusilə, çarşablı qadın idi, itəlib çıxar, əşi, rədd olun, gedin də, qıraqlar otsunuz də, nə istəyirsiniz, gedin. Sizə görə bizə də çörək vermirlər, onlar da ala bilmirdi, onlara da qalırdı, pis vəziyyətdə qalırdılar. Nəsə, artıq gün çıxıb filan olub, saat 4-dən getmişik, saat 6-dır, 7-dir, bizə çörək vermədilər, o çörək də qutardı. İndi qayıdıb gedirik, deyirəm, nənəm deyir ki, narahat olma oğlum, atan gedib alır, atam yazı qardan alacaq, vermirlər. Versəydi, bizi göndərməzdi ki, saat 4-də gedin növbəyə durun, o da işə gedirdi. Bax, belə şeylər bizim başımıza dəfələrlə gəlib. Dəfələrlə gəlir. Hətta inandırım sizi, onlar biz oxuduğumuz məktəbdə, məktəb Bağırbəyin məktəb evi idi, 21 otaqdı. 2 nömrəli məktəb idi Leylin adına. O məktəbdə oxuyurdu. Müəllimlər də bilirdi ki, bu bizimdir. Bizim evimizdir, rəhbərlərin evidir, mən də orada oxuyuram. Atam da bilirdi, atam deyirdi ki, nə bu adı deyəsən ki, bizimdir. Qətiyyən demək lazımdır onu. Biz də uca başa düşürdük ki, belədir. Müəllimlər də bizə demirdi, amma mənə qarşı münasibətləri həmişə yaxşı oldu. Hətta ali məktəbdə oxuyanda da bu bizim alimlər, müəllimlərimiz bilirdilər. İndi Bağır bəy deyirsiniz, Bağır bəy təbii Rəfi bəyli idi. Bağır bəyin oğlu da təbii ki, Rəfi bəyli olmalıdır. Bəli. Həsən əmi ilə getmişdik Bağır bəyin həyətində, dayanmışıq həmin o dediyiniz binada. Həsən əmi də Kərimli gedirdi da. Kərimli gedirdi, hə. Həsən əmi ilə dayanmışdıq və təbii o mənə danışırdı o dindirmələrindən, ondan o müstəntiqin üz-üzə dayanaraq verdiyi suallardan deyir ki, sən Kərimli olsan da biz bilirik ki, sən Rəfi bəylisən. Və o cinayət işində oxumuşam orada, amma nə yaxşı ki, o vaxtı biz elə o həyətdə də, sonra başqa Gəncənin müxtəlif yerlərində də Həsən əmi ilə söhbətlərimiz var. Həsən əminin söhbətləri istər-istəməz adamı qaytarır o illərin içərisinə, o illərin bütün dəhşətin faciəsi ilə hiss eləyirsən. Elədir. Elədir. O onun şahidi olmuşdu, özü də dindirmələrdə iştirak eləmişdi. Onun özünün böyük temperaturada ola-ola o xəstələnib. Buna baxmayaraq yenə əl çəkmirlər onların. Özü də çox pis vəziyyətdə olub o. O sizə danışıb o əhvalatı ki, necə kamerada onu dindiriblər, nə dərə onu baxmayaraq ki, hərarəti yüksəkdir. Qətiyyən onu ondan kənara durmayıblar. Çalışıblar ki, ondan ifadə alsınlar. Hətta bəzən o ifadələrdə təhrif edib partiyanın adını filan, güya bilmir partiyanın adı nədir. Cürbəcür ifadələr işlədir. Bəli, bəli. O vaxtlar bu çalışırdı ki, o xətadan, cəzadan kənarda qalsın. Onları qınamıram mən. Həsən əmi danışırdı ki, tali ilə gətirmişdi o uşaq vaxtından bir çox vacib tarixi hadisələrin şahidi olmuşdu. 1920-ci ildə o Gəncə üsyanı ərəfəsində Xudadad bəyi tuturlar və bilirdi hökumət, mən elə gəlir ki, həmişə onu düşünmüşəm ki, mən bu Gəncə üsyanı barədə təbii ki, bunlarda bir kəşfiyyat məlumatları olub.
Düşünmüyüblər ki, bu qədər böyük miqyas ola bilər, amma onu fikirləşməyiblər. Amma fikirləşiblər ki, bu bizə lazımdır ki, qıraq bunların gözünün olmalı. Ona görə, amma liderlərdə olmasın. Evet. Fürdün bəy Köçərlini tutublar, Xudadad bəy tutublar, əsas liderlər də belə ağıllı adamlar tutublar. Və indi bu Həsən əmi danışırdı ki, deyir ki, tez qaça-qaça gördüm ki, Xudadad bəy aparırlar. Qaça-qaça gəldim, Cavahir xanıma xəbər verdim ki, bəs aparırlar. Deyir, nə ağıllı adam olub ey Cavahir xanım. Çox. Deyir, mənə tez bir, demək, müşdi bir kağıza başmaq verdi ki, ala, vur qoltuğa, düş dallardan gör hara gedir. İşdi birdən səni saxlasılar, soruşdular ki, onu da fikirləşir, deyirəm, o darmacalda. Ki, hara gedirsən, niyə bizim düşmüsən, dalıcam bunun? Deyirəm ki, mənə dedilər ki, bəs ayaqqabını verim ona. Tarix elə gətirmişdi, tali elə gətirmişdi ki, uşaq yaşlarından bu ən gərgin tarixi hadisələrin içərisində olmuş Həsən əmi, bu şahid idi. O, elədir. Bir əhvalat da mənə, Allah rəhmət eləsin, Cavahir xanım danışır, uşaq idi. Deyir ki, bəs Gəncə yüklənir başladı, Xudadada apardılar. Bilmir, dedi ki, gəlib apardılar deyir, evdən. O Zərrabı küçəsi 24-də yaşayan şəhərin mərkəzində. Deyir, 2-3 gün idi Xudadada aparmışdılar. Bir də gördük, qapı bərt döyülür. Adətən Gəncədə qapı bərt döyəndə kişilər döyür onu. Yavaş döyüləndə qapıda, qapının üstündə belə adı bilməm, o nədirsə, çəkiş kimi bir şeydir. Görürsən, taxta qapıların üstündə olur, darvazaların üstündə. Deyir, gördüm ki, bərk döyüldü. Bildim ki, bizi şeylə, çöldə deyir, çölə çıxmaq da mümkündür. Bir də gördüm, deyir, top patron da açdı zadda, açdım qapını, gördüm, Bayşivik Mustafa. Bayşivik Mustafa, hazırlaşın, çıx, durun. Niyar deyir, balacadır. Rəşidin, Kamilin deyir, 11 yaşı var, Rəşidin 9, Niyarın 7 yaşı var. Ciddi yığışın, fayton gözləyir. Deyir, dedim, Mustafa, sən bilirəm, məhbarib bizi gülləliyəcəksən, güllələtdirəcəksən. Xayiş edirəm birincisi, gülləliyəndə birinci sən güllələ, biz ermənilərin əlinə vermə. Bir də ikinci bir xayişim səndən odur ki, mənim yanımda uşaqlarımı güllələmə. Mən əvvəl güllələr, sonra uşaqları gülləliyərsən. O da çox danışma, tez ol, fayton gözləyir. Nəsə deyir, çıxdıq, oturduq. Gördüm, deyir, o qədər meyit var ki şəhərdə. Fayton gedə bilmir, atlar yeriyə bilmir. Tez deyir, Niyar xanım balacaq, Niyar deyir, balacaqdır. Tez əlimi deyir, onun gözünü tutdum, gözü görməsin bunu, qorxmasın. Sonra Niyar xanım bu epizodu mənə danışan deyir ki, düz deyir. Müştəmə, mən deyir, onun barmağının arasından görürdüm, meyitlər çoxdur. Nəsə deyir, bizi deyir, apardıra, biz deyir, fikirləşirik ki, aparıb bizi güllələyəcəklər. Böyük Bağmanda deyir, xeyli gedəndən sonra Böyük Bağmanda tamam belə təhlükəsiz bir həyata saldı. Dedi, düşün burada siz qalacaqsınız, qorxmayın, sizin təhlükəsizliyini təmin olun. O, Bayşivik də olsa, düşman da olsa qeyrətdə olub. Gör, nə qədər bu adamda milli qeyrət var. Düşər ermənilərlə, qubernatorun yoldaşı da, ailəsi də, uşaqları da. Bunu, onlar göydə axtarardılar belə bir faktı. Həm də başqasının gözünün odunu almaq üçün. Bax, bütün bunlar hamısı deyir. O, sonra Niyar xanım danışırdı ki, biz, mən o söyledim Niyar xanım, o necə deyir, o qədər bizə də yemək gətirmişdirək deyə qonşular. Heç deyir, yiyib qutara bilmirdik. Həm də təzə təndir çörəyi gətirdilər. Heç o təndir çörəyin deyir, iyi, qoxusu deyir. Bu da gördüm, elə bilirəm ki, onu, o cür çörək yoxdur, olmayacaq da. Bax, belə bir hadisə böyük. İnsanlar həmişə olub, baxmayaraq ki, hansı xəttə xidmət edir. Bunun iki cəhəti var. Birinci, o Rəfi bəylərə olan hörmət və Xudadad bəyə olan hörmət, təmənnasız yardım, əhaliyə yardım, tibbi yardım eləyib. Baxmayaraq ki, qubernator olun, onun şərti olun, onu siz yaxşı bilirsiniz ki, mən quberniyanı götürürəm. Ancaq bu şərtlə ki, həkimlikdən də çəkməlisiniz. Günün yarısını həkimliklə məşğul olacağım, yarısını dövlət işinə məşğul olacağım. Hətta onun böyük bir əmri də olub, gedəndə bir gözəl bir əmri yazıb. Ki, öz işçilərinə bilir ki, bunu aparırlar, öz işçilərinə təşəkkür yazıb ki, biz bir yerdə işlədik filan. Bax, bu böyük böyüklük, zədagənlik, eyni zamanda əhaliyə, yerli əhaliyə, millətə olan hörmət, izzət və qiymətdir. Yüksək səviyyədə qiymət verib onu. Özü də bilir ki, şuurun sürəti edama gedir. Cəmatın da qabağına çıxır ki, siz mənə görə özünüzü güdaza verməyin. Sizi güllələyələ, sizi qırarlar. O, böyük bəyanat verib. Yolda saxlayıblar ki, onun qaçısından 500 atda gəlib onu çıxarsın. Bir məqam var, çox vacib.
Demek bir noktaya nəzərdən bəli sakitləşdirir ki, bu cemaata bu əsnada qırğın törənməsin filan. Digər tərəfdən də bu istəmir ki, indidən belə qatışıqlıq düşsün, o gəncə üsyanı planlaşdırılmış bir hadisədir axı. O bəli, pozula bilər. Bəli, həm də onu pozmaq istəmir. O Balabağ məscidində müzakirələr orada eləyiblər. Balabağ rəhbərlər məscidində gedib söhbətlər hamısı. O Cahangir bəy Kazımbəyli o işdə ciddi şəkildə onunla məşğul olur. İndi bu Cahangir bəy Kazımbəyli ilə bu Dəli Ali, onlar bilavasitə İndi belə deyək də bu terminlən deyək ki, sərkərdə idilər, döyüşün qabağında gedən bu prosesləri, o hərəkatın özün idarə eləyən artıq o döyüş hərəkatların, o üsyanın özün. Amma onun nəzəri rəhbərləri artıq başqa adamlardılar da bu. Xudadat bəy idi, ziyalılarıdır. Özü də Xudadat bəyin elə bir bəyanatı, həm də nəslin müdafiə eləyib. Bəli, bəli. Şuurlu sürəti edama gedir. Bəli, bəli. Nəsli qorur ki, onun görə gəlib bu anamsı bilir. Hamısı bilir. Bilir çünki hansı qəddar düşmənlə üzbəyir dayandığını çox yaxşı bilirdi. Çox yaxşı bilirdi. Görənlər xatirələrini yazıblar. Fotoları da qarşımızdadır. Baxırsan, Ələkbər bəy sifətindən nur yağan bir kişi olub. Qəddi qamətli, pəhlivan cüssəli. Bu da xatirələrdən gələn əks-sədadır ki, Ələkbər bəy çıxırmış küçəyə və daxildən o qədər nəhəngmiş ki, o meydan, o küçə sanki dolurmuş onun varlığı ilə. Dayanırmış bir qıraqda, fikir verirmiş küçədən keçənlərə. Görürmüş hansısa uşaq gedir, geyimi nimdaşdır. Sifətindən hiss olunur ki, bu uşaqda bir işıq var. Çağırırmış yanına. Deyirmiş bala, kimsən, nəçisən, atan kim, anan kim, oxuyursan mı məktəbdə? Öyrənəndə ki, uşaq məktəbə getmir, kasıb da bir ailədəndir. Qələm kağız çıxarırmış, balaca bir məktub yazırmış, verirmiş uşağa. Deyirmiş, get xeyriyyə cəmiyyətinə, deyilən bunu Ələkbər əmi verdi. Və məktubda yazırmış ki, bu uşağa geyim keçim verilsin, dərslik verilsin, məktəbə düzəldilsin. Beləcə millətin sabahının qeydinə qalırmış. Gəncə üçün, Gəncəbasardan ötürü, bütün Azərbaycan naminə gördüyü digər çoxlu faydalı işlərin hamısı bir yana. Balaları oxutmaq, onları məktəbə yönəltmək yolundakı çalışmaları ilə Ələkbər bəy həmişə gərək bu millətin bağrının başında yaşasın. Səbəbsiz deyil ki, ona millət atası deyirdilər. ...1937-ci ildə Rəfibəylilər nəslinin yeni parlayan daha bir ulduzunun üstündə qara buludlar sıxlaşır. Həmid Rəfizadə. Həmid Rəfizadə Pedagoji İnstitutun tələbəsi idi. Bir zamanlar Bakıda Səməd Vuruğunla Bakıxanov küçələrinin kəsişməsində Pedagoji İnstitutun yataqxanası yerləşirdi. Hər dəfə o yataqxananın böyründən keçib gedəndə istər-istəməz Həmid Rəfizadə haqqında düşünürdüm. Elə indi də hər oradan keçəndə, baxmayaraq ki, lap çoxdan artıq orada yataqxana yoxdur, bir park salınıb. Hər dəfə oradan keçəndə yenə 1930-cı illərin ortalarına, sonlarına qayıdıram. İstər-istəməz o parlaq gənci və onun ətrafındakı Azərbaycanın çox ümid verən gənclərini xatırlayıram. 1937-ci ildə onlar bir antisovet millətçi təşkilat yaradıqlarmış. APİ-də oxuyan, Pedagoji İnstitutda təhsil alan gənclər, başçıları da Həmid Rəfizadə imiş. Həbs eləyirlər hamısını. Həmid Rəfizadəni də güllələyirlər. Onun ən yaxın silahdaşlarından biri Teyyub Cəmalzadəni də güllələyirlər. Daha 5 nəfərin hər birinə isə
10 il həbs cəzası verilir. Bunları ona görə xatırlayıram ki, insanlarımız bilsin. Sovet 10 illəri içərisində xalqımız, ziyalılığımız baş aşağı mütü olaraq qalmayıb. Daim o quruluşa, onun amansızlığına, onun qəddarlıqlarına qarşı insanların içərisindəki o kini, qəzəbi ifadə etmək istəyən, bütün bunların sona çatmasını arzu eləyən, bu yolda mübarizə aparan, həm də bu mübarizələrin onların əlindən azadlıqlarını, həyatlarını ala biləcəyini bilərək bu yolu tutan insanlar olub. Həmid Rəfizadə cavan bir insanıdır. Məgər anlamırdım ki, o rəfibəylidir. Elə bir nəslin övladıdır ki, onsuz da bu nəslə qarşı təqiblər var, təziklər var. Amma bu yolu tutub gedirdi. Və bunu da mənə rəfibəylilər nəslinin qocaman təmsilçilərindən biri, gedib Sibiri görüb gəlmiş insan söylədi. Deyir, Gəncədə idik. O zaman Həmid Rəfizadə Pedagoji İnstitutu təzə qurtarıb Qubada müəllimlik edirdi. Bir neçə günlüyə gəlmişdi Gəncəyə. Oturub söhbət eləyirdi, şad xürrəm, paştalyon gəldi, bir teleqram təqdim elədi Həmidə. Həmid teleqrama baxdı, oxuyan kimi də rəngi ağappağa qardı. Cavad bəy Rəfibəyov da onun yanındaydı. Dedi ki, Həmid, ver baxma o teleqramı. Aldı, oxudu, onun da rəngi tutuldu, üzünü çevirdi Həmidə ki, Həmid, niyə belə elədin? Həmin əhvalatın bir başqa şahidi də vardı, Turan Rəfizadə. O zaman uşaqmış. 90-cı illərdə isə artıq axsaqqal bir insan idi. O da həmin əhvalatı xatırladı, mənə söylədi ki, Cavad bəy o teleqramı oxuyandan, o sözləri Həmidə deyəndən sonra Həmid əmi qüssəli-qüssəli üzünü çevirdi bizə sarı. Mən dedim, daha bir neçə uşaq dayanmışdır. Dedi ki, onlara görə elədim. Yəni Həmid, Həmidin ətrafındakılar, o Sovet 10 illəri içərisində gizli mübarizələrini bir an dayandırmamış o mərd insanlar, məhz o uşaqlar, o gənclər, o yeniyetmələr sabahın Azərbaycanlıları üçün çalışırdılar. İstəyirdilər ki, onların Azərbaycanı azad Azərbaycan olsun. Çünki azad Azərbaycanı onlar görmüşdülər, istiqlalın dadını onlar hiss etmişdilər. İstəyirdilər ki, onların soydaşları, sabahın Azərbaycanlıları xoşbəxt bir məmləkət içərisində yaşasınlar. Rəfibəyli soyadı daşımağa görə mani olurdular, cəzalandırırdılar, həbs eləyirdilər, gülləliyirdilər. Bunlar hamısı olub da. Və bu, Sovetin son nəfəsə çıxana qədər də bu işlər davam elədi. Elədi, bəli. Siz general rütbəsinə qədər ucaldınız və hüquq mühafizə orqanlarında o rayonun prokuroru, bu rayonun prokuroru, bu sadə bir məsələ deyil, rəfibəylisiniz siz, etibar edirlər. Və Ədliyyə Nazirinin mavini vəzifəsinə, Daxil İşlər Nazirinin mavini vəzifəsinə yüksəldiniz. Bunlar sadə şey deyil. Bu təyinatlar elə təyinatlardır ki, o rayonların prokuroru olmaq və digər yüksək vəzifələri tutmaq, bu ən ali səviyyədə ölkənin rəhbərliyi, o zaman Respublika rəhbərliyi eləyən insanın bilavasitə rəyi ilə. Razılığını. Və Azərbaycan Respublikasında da bu Sovet dönəmində uzun müddət, artıq demək 69-cu ildən elə sizin o fəaliyyətlərin elə qızğın dövrlərindən etibarən sizin o cavan enerjili vaxtlarınızda Heydər Əliyev rəhbərlik eləyirdi. Başqa adam bilməyə bilərdi. Heydər Əliyev KGB-nin içərisindən çıxmış bir adam idi. Beş barmağı kimi bütün nəsilləri tanıyırdı, adamları tanıyırdı və qarşısında duran insanları da hamısını tanıyırdı. Və sizin nəsli də çox yaxşı tanıyırdı. Və təbii ki, hansısa təyinatlarınız əsnasında sizi qəbul edib də. Çox elədi. 5 dəfə qəbul edib. Bir dəfə belə bir, mən məsələn qaldırmışdılar, mən əleyhdarlardayım, o cümlədən o vaxtın partiya işçilərindən bir-iki nəfər, birinci katib, onun dediyini mən eləmədiyimə görə mənim haqqımda material toplayıb, yalan gelsə yalan materiallar, güya ancaq mən kommunistləri məsuliyyət alıram, mən də rayon şəhər prokuroruyam. Mən məsələn çox qaldı, çıxdı Mərkəz Komitənin bürosuna, büroda müzakirə ərəfəsində gazıblar ki, mənim xaric edirlər partiyadan.
Allah rəhmət eləsin qəni qəni. Arif Nəzərov, Heydərov mənə dedi ki, Akif, sən çox danışma, Heydər Əliyevin çox danışandan xoşu gəlmir. Ancaq sənə sual zad versə, cavab verərsən. Mən də dedim ki, Arif Nəzərov, axı mənim məsələm həll olur. Mən bir... Arif Heydərov o zaman daxili işlər nazirinin. Daxili işlər, hər şeydən xəbəri var idi. Rəhməti Heydər Əliyevlə də çox yaxın dostlar, silahdaşıdırlar, məsləkdaşıdırlar. Bu mənə dedi ki, bəs sən çox eləmə, özünü ciddi apar, narahat olma, yaxşı olar, yaxşı olar. Nəsə, oradan da durdu birinci katib, yıxdı sürdəyə. Axırı ikinci katib Kazlov dedi ki, siz burada nə danışırsınız? Siz burada o faktlar ki deyirsən, o faktların hamısını prokuror eləyib. Onun faktları üzərində siz burada oynadınız. Belə dedim buna. O da çox belə pərt oldu katib, oturdu falan elədi. Bu qubernatorun nəvəsidir, bizdən qisas alır, komünistlərdən qisas alır. Heydər Əliyev ağıllı adamdır, o bilirdi, nə protokola yazır, Krasilnikov oradadır filandır. Sergey Kozlov oradadır, ikinci katibdir. Krasilnikov da KGB-nin sədri idi. Dedi ki, bu prokurorun qohumu nə vaxtı qubernator olub? Dedilər ki, daxilaşdıq dedi ki, bəs 18-20-ci illərdə. Bəs prokuror nə vaxt anadan olub? Ağıllı adam da Heydər Əliyev. Protokola yazılıb. Dedi 36. Pričom izes prokuror? Pričom özür bir Rusça dedi. Pričom izes prokuror? Pričom izes guberniya? Guber general gubernator. Ha, neysə, məsələ tamam dəyişdi mənim xeyrimə, inandırım sizi. Katibə cəzə verdilər. Mənim də partiyadan xaric olmam yox. Məni qərara gəldilər ki, bir yerdə işləmək mümkündür katiblə. Bunu dəyişmək lazımdır başqa yerə. Onsuz da artıq işləmişdim, bir ildə artıq işləmişdim, ya da 6 il işləyirdim. Məni dəyişdirək başqa yerə. Baxmayaraq ki, bizi o rəsmi yerlərdə çox da qabağa çəkməsələr, amma mane də olmurdular, mənə mane olmurdu. Mən Daxili İşlər Nazirinin mavini olduğum istintaq dairəsinin rəisi Daxili İşlər Nazirinin mavini. Gəldim, rütbəyə çatdım. Eyni zamanda sonra ikinci də mənə oradan pensiyaya göndərdilər. Yenə yazdılar, pozdular, məni işdən çıxartdılar. Amma bunu sağ olsunlar, yenə təzdən məni Ədliyyə Nazirinin, 12 ildə təzdən Ədliyyə Nazirinin mavini işlədim. Mən 55 yaş, 30 ildir mən təqaüdçüyəm. 91-ci ildən təqaüd alıram. Mən 55 yaşında pensiyaya getmişəm. İndi siz təsəvvür eləyin. Bax, o yaxşı kişilər, yaxşı insanlar, əsli kökü olan insanlar bizə həmişə hörmət eləyiblər. Məşhur bir ifadə var, deyir, Rumi ki dedin, qəziyyə məlum. İndi bu erməni məsələsi və rəfibəylilərin taliyi həmişə yanaş addımlayıb. Və rəfibəylilərin başına bu bəlaların gəlməsinin ən əsas səbəbkarlarından biri həmişə ermənilər olublar. Erməni siyasəti, erməni məsələsi olublar. Yəni, Bolşevik öz yerində, hərçənd elə Bolşeviklə erməni bütün Azərbaycanın taliyində 20-ci əsr boyu həmişə əl-əli olublar. Amma bu erməni məsələsi həmişə yalnız onda görünmür ki, dalım ki, Safikyan Xudadad bəylə dindirməni aparır. Onda görünmür ki, məsələn, tutalım ki, İkram Babayev məktub göndərir Sibirdən Stalinin adına, ona KGB-də araşdırılır, məktub, indi cavab məktubu yazacaq da. Təbii ki, Stalin adından kimdir ona yazan? Yazır, artıq bu KGB-dən, dövlət təhlükəsizlik orqanlarından məktub gəlir. Baxıram, qaldırıram sənə də altında idarənin rəisi də erməni, onun mavini də, şöbənin müdürü də erməni. Yəni, oradan o görünməyən hissədən də təzir göstəriblər, amma həyatın içərisində də. Və bunun səbəbi hardan gəlir, kök hardan gəlir? Valla, Rafael müəllim, mənə belə gəlir ki, bunun səbəbi Azərbaycanda ermənilərin azərbaycanlılara qarşı aparmış olduğu o əslində soyqırım siyasətini və onu yola verən, onu icra eləyən ermənilərin fəaliyyəti idi. Ermənilərə müqavimət göstərən rəfibəylər olur. Dəlalının dağlardan çağırılıb Gəncədə 5-ci ildə bu işin azərbaycanlıları ermənilər qıran vaxtı Gəncədə o dəlalının dəvət olunması və o bu işin öhdəsindən gəlməsini heç vaxt ermənilər yaddan çıxartmır. Bir dəfə mən söz gəlişi deyirəm, mən Dağlıq Qarabağa getmişdim, 88-ci il idi. Gevorkov da birinci katib idi onda. Mən özüm getməmişdim, bizim Nazir Mavininə getmişdim, Kamil Əliyev, Mamedovla.
Məni təqdim eləyəndə Gevorkova. Gevorkov belə mən əl veriş görüşdük. Dedik ki, bizim İstintaq İdarəsinin rəisidir. Mən rəis idim hələ. İstintaq İdarəsinin rəisidir. Və siz tanış olun falan. Bu Qarabağdan əsas bu işlərlə məşğul olacaq falan. Mən əlimi buraxmadı Gevorkov. Dedi, suçu sən Rəfi Bəylisən. Niyə Rəfiyev yazdırmışsan? Siz inandırım abi. Ben bu Kamil'in yanında oldu. Kamil Mehmet'in yanında oldu. Dedim ki öyle ben valla anadan olan da Rafiyev gördüm. Ben ne diyeceğim buna? Dedi очень известная фамилия. Очень известная. Авторитет ne? Böyle de dedi. Bundan da daha üstü ben daha derine gitmedim. Derine gitmedim. Çünkü o... Yani o, Ermenilerin siyasında olan familyalardan o, da. O bilirdi. Bəli. Ki bizim nesil bu Ermenilere necə müqavimət göstərir. Bəli. Azərbaycan xalqını müdafiə edib, qoruyub Azərbaycan xalqını. İndi axı bunların mənimlə yerini danışdıqca indi məndə bu coğrafiya, düşmənçiliyin coğrafiyası, anatomiyası canlanır nəzərimin qarşısında. Bu məsələ bundadır ki, axı bu difai təşkilatı yarandı. Difai təşkilatı yarananda da elə difai təşkilatının o rəmzi işarəsi ki var ki, simvolu elə sonradan elə Rəfi bəylərin də nişanı idi. Deməli difaini niyə yaratdılar? O Piş Namazzadə, Ələkbər bəy və digər dəlalı, digərləri bunlar bir yerdə məşvərət elədilər ki, bu Nəsib bəy təşkilatın üzvü olub. Bunlar ki, qırırlar Azərbaycanlıları. Bunun qarşısında dayanacaq bir qüvvə lazımdır. Ona görə difaini yaratdılar. Yəni erməni də bunu bilir də. Bilir də, elə bilir. Deyirəm də Gevorkov bunu mənə də dedim. Onlar təşkilatlanmış, əvvəldən axıracan bizim əleyhimizə və türklərin əleyhinə geniş ölkədə siyasət aparan bir qurum idi, bir varlıq idi və bunlar bunu bilirdisə təbii ki düşmənçiliyin həyata keçirmək üçün yol tapmalı idi. Hörmətli bir partiya idi, o partiyaya da inanırdılar. Ona görə də o qalib gəldi partiya müəyyən müddət o işlərin o mürəkkəb şəraitdə çox böyük fəaliyyət göstərdi. Çox böyük milləti qorudu difayə. Mən nəvələrimə də deyirəm. Tələbələrə də deyirəm ki insan insan olmalıdır. İnsanın qüsuru olar. Qüsursuz insan yoxdur. Buradan durup bir kilometre, iki kilometre yol gedənəcə 3-4 yerdə səhv eləyirsən. Buna görə adamı güllələyərlər, buna görə adamı psixtirərlər, buna görə adamı işdən qovarlar, buna görə adamı partiyadan qovarlar. Bax, o bizi müdafiə eləyən, bizi xilas eləyən bizim o babalarımızın görmüş olduğu xeyirxah işlər oldu. Millət üçün, tək özü üçün yox, millət üçün görmüş olduğu işlər oldu. Bu gün də davam eləyir. Hörmət, izzət qalır. Demək ki, o ataların dediyi o məşhur söz bir daha təsdiqini tapır. Atalar deyir ki, yaxşılıq elə, balığı at dəryaya, balıq bilməsə də xalıq biləcək. Elədir. Bəli, xalıq hər şeyi biləndir. Göydə oturub, o yuxarıdan hər şey görünür. Amma tək xalıq bilmir, xalq da bilir. Elədir. Və Rəfi bəylərin də xoşbəxtliyi onda olub ki, onların bu nəcibliyin, bu millət naminə gördüyü işləri göydə xalıq görüb, yerdə xalq görüb, və bütün insanlar da gələcək içərisində həmişə görəcəklər və ona görə də o nəcibliklərə görə minnətdarlıq duyğuları heç vaxt dillərdən kəsilməyəcək. Sağ olsunlar, millət sağ olsun, vətən sağ olsun, Azərbaycan sağ olsun, Azərbaycan yaşasın və yaşayacaqdır. Buna heç bir şübhə yoxdur. Elə təməl qoyublar ki, buna heç kim heç bir şey eləyə bilməz. Qocaman gövdəli çinarlar, duruşu vüqarlı yaşıl gözəllər. Çinar həyət-baca ağacı deyil. Lap öz həyətində əkib qırağına hündür hasar da çəksən, böyüyüb divara aşacaq, kölgəsini, sərinini başqalarına da bağışlayacaq. Təbiət çinarın alnına hamının olmağı yazıb. Rəfi bəylərin də payına çinarlar kimi, Gəncənin, Azərbaycanın neçə-neçə şanlı nəsilləri kimi, tək öz evləri, öz əqrəbaları üçün deyil, millətdən ötürü ömür sürmək düşdü. Onların taleyi 20-ci əsr içindəki Azərbaycanın taleyindən oldu. Acılı və fərəhli, əzablı və uğurlu, nakam və ümidli tale. Atası Məmməd Tağı Gəncə üsyanı vaxtı öldürülmüş Mahmudu məktəbdən qovmuşdular ki, siz kolxozçu ailəsi deyilsiniz. Oğlunun oxumağının xatirinə xatın xala yalvar yaxarla kolxoza girmişdi. Vaxtı ilə özlərininki olmuş kolxoz bağlarına hər gün zərif çiynində ağır-ağır kisələrdə peyin daşımışdı.
Mahmud Rəfiyev böyük kəşflər edən kimyacı alim kimi SSR-də tanındı. Sovetin düşmən saydığı nəslin və atanın övladı ola ola 1951-ci ildə Stalin mükafatına layiq görüldü. Əslinə, kökünə görə pionerə belə götürülməsində tərəddüd edilən Akif Rəfiyev 1955-ci ilin avqustunda Bakıdan əlində ali məktəbə qəbul kağızı qaydanda onun irəlicədən ailənin məsləhət bildiyi kimi tibb institutuna deyil, universitetin hüquq fakültəsinə girdiyini görən atası Bəşir kişinin səsi titrəmişdi. Niyə belə elədin ay oğul? Axı Rəfibəylidən hüquqşünas olmaz, qoymazlar. Olmağına olardı, çünki vaxtilə olmuşdu da. Bəşir bəyin əmsi oğlu İskəndər Rəfibəyli hələ 1883-cü ildə Avropada hüquq təhsili alaraq vətənə qayıtmış, Şəki Zakatala bölgəsinin silistçisi işləmişdi. Ancaq o dövr ayrı dövr idi və dünya görmüş, əzab dadmış Bəşir kişi övladına həkimlik peşəsini seçməyi ona görə tövsiyə etmişdi ki, həbsdə də, sürgündə də bu sənət işə yarayan idi. Haqqı itirməmək böyük nəciblikdir. Gəncədə vaxtı ilə 20-ci əsrin əvvəllərində Nikolski soyadlı bir həkim olub. Həkim Nikolski gəncəllərdən də, rəfibəylilərdən də yaxşılıqlar görmüşdü. Nə qədər sağ idi, təmənnasız xidmətləri ilə bu yaxşılıqların əvəzini canla başla çıxırdı. Öləndən sonra da minnətdarlığını davam etdirə bilmək üçün hər kəsə görk olan bir vəsiyyət etdi. Məni müsəlman qaydası ilə, müsəlman qəbristanlığında dəfn eləyin. Doktor Nikolski bir və bir neçə nəfərə görə bütöv millətə minnətdar idi. Sovet hökuməti bir və bir neçə nəfərə görə nəsilləri qırıb çatdı. ...1990-cı illərin ortalarında İstanbulda, Azərbaycan Xalq Cümhuriyyəti dönəmində Təhlükəsizlik İdarəsinin rəisi olmuş Nağı bəy Şıxzamanlının övladı Yavuz bəy Şıxzamanlı, onun zövcəsi Leyla xanım Xanxoylunun söhbətlərini xatırlayıram. Onlar bir-birlərinin sözlərinə qüvvət verə-verə, Nağı bəyin dilindən mənə Fətəli Xanxoyskinin 1918-ci ilin füsünkar yaz günlərində söylədiklərini çatdırırdılar. Fətəli xan istiqlalın ilk günlərinin məstedici bəxtiyarlığının qoynunda da bu kövrək müstəqilliyə qarşı olan saysız mümkün təhlükələri aşkarca görürmüş. Bununla belə əmin bir daxili rahatlıqla söyləyirmiş ki, yolumuz hələ təzə başlanır. Sabah hansı maniyələrlə üzləşəcəyimizi, aqibətimizin nə təhər olacağını indidən bilmək çətindir. Fəqət bir həqiqət artıq bəri başdan gün kimi aydındır. Biz istiqlalın bünövrəsini tökdük, müstəqilliyin irsini yaradırıq. Bu yolu yarımçıq qırsalar belə, sonra mütləq davam eləyəcək bu yol. Çünki ortada miras olacaq, irsin isə mütləq varisləri yetişir. Qadir şəxsiyyətləri, möhtəşəm nəsilləri də tale sanki tarixin mühüm parçalarında miras yaratmaq, millətin sabahı üçün istiqlal təməlləri doğurmaqdan ötürü ezam edir. 20-ci əsrin başlanğıcındakı Azərbaycanın say seçmə övladları və ağır batman nəsilləri böyük Azərbaycan yuvasını yaratmaq şərəfini daşıyırdılar. Qismət elə gətirmişdi ki, məsləkcə, amalca doğma olan bu insanlar elə həqiqi mənada da qohumlaşmışdılar. O insanların qüdrətinin sirri daim əl-ələ, ürək-ürəyə olmalarında idi. Ələkbər bəy Rəfibəyli, Axund Məhəmməd Pişnamazzadə ilə qardaşdan artıq idi. Nəsib bəy Yusif bəylinin böyük qardaşı Həmid Pişnamazzadənin qızını almışdı. Nəsib bəy özü isə İsmail bəy Qaspıralının övladı Şəfiqə Sultan xanımla evlənmişdi. Nəsib bəyin ulu babası Usuf bəyin bacısı Şükufə xanım
Cavad xanın həyat yoldaşı idi. Nəsib bəyin ana tərəfi xan Budaqovlar idi. Xudadat bəy Hüseynqulu xan Xoyski ilə dost idi. Sonrakı illər Rəfibəylilərlə bu nəsli də qohumlaşdırdı. Beləcə köklər daha dərinə işlədi. Qol budaqlar daha çox artdı. Azərbaycan çinarı daha əzəmətlə ucaldı. Hüseynqulu xanın oğlu ömrünü vətəndən uzaqlarda, Amerika Birləşmiş Ştatlarında başa vuran Zahid xan Xoylu axır saatınacan atasının 1918-ci ilin son may günlərindəki köksə sığmayan fərəhini xatırlayırmış. Deyirmiş ki, mayın 28-də Fətəli xan Tiflisdən Gəncəyə atama zəng çaldı ki, istiqlalımızı elan etdik, müstəqil hökumətimizi qurduq. Bu müjdəni hamıya çatdırın. Bir neçə günə Gəncəyə gəlirik. Atam dərhal ən yaxın dostları doktor Xudadat bəyə və Axund Pişnəmazzadiyə xəbər yollamışdı. O gün evimizdə, ertəsi gün isə bütün Gəncədə bayram idi. O ehtişamlı nəsillər, o zirvə azərbaycanlılar gəldilər, bir oldular, mübarizə apardılar və can fəda etdilər ki, Azərbaycanın bu bayramı əbədi olsun. Bu bayramın iftixarı daim hər yurtdaşın nəbs kimi varlığında döyünsün. Onlar böyük, güclü, sağlam, sarsılmaz Azərbaycan yuvası yaratmaq üçün çalışırdılar. Yuvamız onların yadigarıdır. Çoxdankı söhbətdir. Növbəti dəfə Türkiyəyə getmişdim. Orada keçirilən bir beynəlxalq konfransda iştirak edirdim. Konfrans üçün əla bir məkan seçmişdilər, Sivrili şəhərini. Sivrili, Mərmələ dənizinin sahilindədir, iki gözəllik qovuşub bir-birinə. Arada gəlmişdim İstanbula, digər şəhərlərə də gedirdim. Fürsətkən bir-bir Türkiyədəki rəfibəyli ailələrinə baş çəkirdim, lazımı sənətləri, fotoları topluyurdum. Axşamlardan birində İstanbulda, Bəyoğlunda, məşhur çiçək pasajında şam eləyirdik. Yazıçı Eldəniz Qurtulan idi, Anar idi, Emin Sabitoğlu idi. Müəyyən saatda bizim üçün ayrılmış avtobuslar yola düşəcəkdi. Gəldik çatdıq Sivriliyə. Bir neçə saat sonra qəfildən diksinən kim oldum. Yadıma düşdü ki, içərisində rəfibəylilərlə bağlı müxtəlif ailələrdən topladığım sənətlər, qəzet kəsikləri, fotolar yoxdur. Həyəcan içərisində tələsik nömrəsini taparaq bayaq şam etdiyimiz restorana telefon açdım. Baxdılar, söylədilər ki, yox, sizdən sonra bir qovluq qalmayıb. Yeganə ümid yeri avtobus idi. Çox pərişan olmuşdum, çünki mən tarixi itirmişdim. Elə tarixi ki, onu daha bərpa eləmək mümkün deyildi. O sənətlər, o şəkillər, hərəsi bir nüsxə idi. Ailələr bunları illərcə saxlamışdılar. Sonra xeyli qeydlər aparmışdı. Tarixin qiymətli bir parçasını qeyb eləmişdim. Söylədilər ki, o avtobus ki sizi gətirmişdi, şəhərə gedib təzədən İstanbuldan axşam saat 11-də bir də qayıdacaq. Gəlib durdum o dayanacaqda ki, bayaq avtobus bizi gətirmişdi, bir addımda aralanmadım ki, bəlkə arada gələr-gedər xəbər tutmaram. İntizar içərisində gözlədim, saat 11 oldu, avtobus yaxınlaşınca daha adamların düşməsini gözləmədən tez sürücüyə üz tutdum ki, burada mənim bir qovluğum qalıb, içərisində çox vacib sənətlər var. Avtobusda İstanbuldan qayıdarkən oturduğum yerin baş üstü dolabına baxdım, qovluq orada idi, ürəyim sakitləşdi. Tarixi yenidən tapmışdım. Tarixin bir parçası itməkdən, yox olmaqdan xilas olmuşdu. Bütün bu işləri mən ona görə görürəm ki, bütün bu yazdıqlarımı, bütün bu söylədiklərimi ona görə eləyirəm ki, tarixin qiymətli parçaları itməsin. Bu parçaların hər birində vətənin dünəni var, insanlarımızın taleyi var, Azərbaycanın keçmişi var. Azərbaycanı, yurdumuzu, millətimizi daha yaxşı tanıdıqca biz hamımız içərdən daha zəngin olacağıq. Keçmişimizi yaxşı bildikcə, yaxşısı və yamanı ilə, sevinci və kədəri ilə biz gələcək içərisində də daha rahat və inamlı addımlaya biləcəyik.
Vətənimdir, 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 vətənim. Vətənimdir, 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 vətənim.